Rusya Federasiyasının Ukrayna'ya karşı hərbi təcavüzü devam edir. Müharibənin gedişində Rusya artık taktiki üstünlük elde etməkdədir. Ukrayna qoşunları geri çekilir. Bütün bunların səbəbləri nədir? Bunun haqqında danışacağıq. Ukraynada baş verən hadisələr, əziz həmvətənlər, bizim üçün çox önəmlidir və hər birimizin taleyi yüklü məsələsidir. Əgər Putin Rusiyası Ukraynada başlattığı hərbi təcavüzün nəticəsində hər hansı bir üstünlük əldə edəcəksə, bunun təsirləri bütün əski Sovet məkanında özünü bildirəcəkdir. Ona görə Ukraynada gedən hadisələri biz çox diqqətlə və detallı şəkildə izləyirik, izləməliyik. Çünki bunun birbaşa bizim həyatımıza dəxli var, aidiyyatı var.